Ay xanım, kimsiniz? Neysiniz? Sağın xoş gəldim xanım. Öncə hamınızı salamlayıram. Mən Bəhbəy uşaqlığının xalasıyam. Yəni bacım da efirə çıxandı sizə. Aha, hə. Yəni üzr istəyirəm. Yoldaşı ayın 22-sindən getmişdi. Aha. Yəni gəlmirdi. Səhərə yaxın saat 5 idi, gəldi. Saat 5 idi, gəldi, yəni evə gəldi. Ailəsinin içində, yəni o necə boşam dedi, get boşanmaya ver. Dedi, taqətim qalmayıb hocam. Yəni mənim bacım səhərə qədər uşaqlara əziyyət çəkirdi. Yəni o ata onu götürə bilmir. Dedi, get çıx dedi. Xoş gədəm xanımın verişinə çıx, ver uşaqlar evinə. Yəni hocam taqətim qalmayıb. Nə gəliri var o adamın? Heç bir yerdən gəliri yoxdur. Özü anadan gəlmə əlidir. Bir də xoş gədəm xanım. Xanım incənə baxıram, gülür. Niyə gülürsüz? Deyirsiz ki, o da bayramın tayıdır. Təki mənim bacımın əri kimi sənin də ərin elə olardı. Tək elə olardı. Bəli. Gülür, sənin dişləri var, artıq gülürsən. Gülürsən, yaxşı eləyirəm, gülürəm, mən sizə gülürəm. Baxıram, bəxan sənə oradan. Bir sorduğuşdururlar, bıraxırlar üstümə cəmatı. Bir yaxşı eləyib, gülürəm, sizə gülürəm. Orada hamı oradan deyir ki, gülürəm, sənin dişləri var, artıq gülürsən. Mən körpə uşağa güldüm. Mən uşağa güldüm, burada qızı... Kiməsə güləsən burada, kimə güləsən? Gözə uşağa, uşaq qaçırmış o tərəfə, o ona sevinclə baxıb, sevinclə. Sevinclə baxmaq başqa şeydir. Siz ona gülürsün, gülürsün, qardaş. Qurban olaram sizə, niyə bax, məsələ Gülxanıma gəlib çatanda, siz o malanı götürün, Gülxanımı malalı gəlir. Vay, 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 bax, dəyişət. Ver, boy desin də o, nə dedi Gülxanım sənə? Bir dəqiqə. Uşağın baxışına var, necə baxır? Xanımın qucağından baxırdı, ona baxdı dedi. O uşağın baxışına öyle. Dəfələrlə efirdə də biz Xoş Qədəm xanımın efirini izləyirəm mən. Mənim evimdə televizor olmasa da mən gecə saat 2-də izləyirəm ki, bu veriş, hocam gecələr verirlər də bu üçüncü verişləri. Yatmıram onu izləyirəm. Amma səni burada oturursan ha belə. Oturmana belə baxmayın. Sən bilirsən nə sən? Bu boyda millətin dərdi var, dərdi. Sən oturmusan burada yalanı qoy onlar danışsın də. Bir saniyə, xahiş edirəm. Xoş Qədəm xanıma hocam sən bir tər eləmişsən. Əsəbdən hocam bəlkə də.